hələ neolit dövründə yaşayış məskəni olan, nəhəng mağaralarında ibtidai insanların sığınacağına çevrilən bu bölgə füsunkar təbiəti ilə qürurdu. Real TV'de yayımlanan Real Vətən layihəsi yeni mövsümə start verir. Verilişin bu dəfə işıqlandıracağı məkan Şamaxı və Xızır rayonları olacaq. Layihənin rəhbəri və aparıcısı Siyavuş Hüseynli artıq Şamaxı və Xızıda qış çəkilişlərinin yekunlaşdığını bildirdi. Azərbaycanın nağıllar diyarı. Real Vətən layihəsinin özəlliyi həm də ondadır ki, biz nəinki yayını, hətta qışını, imkan olanda payızını da çəkirik. Misal üçün, İsmailada Qaranuhur Gölün həm yayını çəkdi, həm də payızını. Yəni demək istəyirik ki, Azərbaycanın bölgələri hər mövsümdə gözəldir və onu gedib görməyə, gəzməyə və ondan həqiqətən də həzz almağa dəyər. Daha bir özəlliyimiz ondaydı ki, biz bölgələrə gedəndə çalışırdıq ki, ən hündür zirvəsinə qalxaq oradakı dağların ki, bölgəni daha gözəl göstərə bilək. Ondan sonra bir çox yerlər, qalalar var ki, biz oralara getdik, çıxdıq, amma bəzilərinə demək olar ki, yol yox idi. Misal üçün, Pəri qalası. Biz ora alpinistlərin köməyini getdik, çıxdıq. Onu da deyim ki, bizdə alpinizm çox yaxşı inkişaf edib bugün. Dağ bələdçilərimiz, peşəkar dağ bələdçilərimiz var. Bu mən çox sevindirir. Buna görə dağ turizmi bugünlər Azərbaycanda kifayət qədər inkişaf edib. Təbii ki, imkan olsun insanlarımız, vətəndaşlarımız o yerləri gedib görməyini istəyərdim. Yəni, o yerləri görmək, oradakı tarixi abidələri görmək, o tarixə toxunmaq sözün açığı başqa bir zövqdür, başqa bir həzdir. Çox istərdim ki, bu həzzi onlar gedib görüb duysunlar və hiss eləsinlər. İstər tarixi, istərsə təbiəti hələ də tam kəşf olunmayan Azərbaycanın sirli bölgəsi. Yeni mövsümdə indiyə də kəşf edilməyən ucqar dağ kəndlərinə də baş çəkəcəklər. Real Vətən bizə tanış olmayan çayları, gölləri və ən əsası zirvələri yenidən fəthedəcək. Sıldırım qayalar və onların zirvəsinə hakim olan əfsanəvi abidələr. Cənub bölgəsini seyrinə çıxmaq istəyirik, Tovuz, Qazax, Gəncə, Göygölü görmək istəyirik, bunları çəkmək istəyirik. Və indi mövsüm bizə nə qədər imkan versə, təbiət o qədər çəkəcəyik. Və bundan başqa bizim daha bir planımız var, bu da təbii ki, Qarabağ bölgəsidir. Bizim filmlərimiz həmişə Salam, mən Gədəbəydəyəm, Salam, mən Naxçıvandayım deyə başlayır. Çox arzu edirəm ki, ümid edirəm ki, həmin gün gələcək ki, mən deyəcəm ki, salam, biz Cəbrayıldayıq, salam, biz Zəngilandayıq, Laçındayıq, nəhayət, biz Şuşadayıq, salam Şuşa. Çox istəyirəm bu sözləri deyim və ümid edirəm ki, çox çəkməz ki, bu sözləri gedib, görüb, çəkib deyə biləcəyim. Real Vətən layihəsi indirək Azərbaycanın ondan çox bölgəsində müxtəlif fəsillər üzrə çəkilişlər aparıb. Onu yenidən tanımaq, yenidən kəşf eləmək üçün seyrinə çıxdıq. Tam kəşf olunmayan, gözəlliyi ilə göz qamaşdıran möcüzələr diyarı. Real Vətən, Real TV-dən.